Her gün aşuradır benim gözümde. Her gün aşuradır benim gözümde. Her taraf Kərbəla çölü kimidir. Ağamız Hüseyin'e kalbi yanmayan min ömür yaşasa ölü kimidir. Məhəmməd eşqinə xəlq olub aləm, Məhəmməd adına əhv olub adəm, Cənnətin özüdür Rəsulü Əkrəm, Fatimə cənnətin gülü kimidir. Əmir əl-müminin hafizi Qur'an, Ağamız, Mövlamız, Əliyə qurban, Kəbədə dünyaya göz açan insan Allahın danışan dili kimidir. Səxavət, sədaqət, ədalət rəmzi, qeyrətin bayrağı ləyaqət rəmzi, o Həzrət Abbasdır şücaət rəmzi, əlidən töyrüyən əli kimidir. Yoxdur bir pəhləvan əliyə bənzər, xəndəkdə ad qoyub fət edə xeybər, göstərin siz mənə ikinci xəncər qüdrəti dəvənin beli kimidir. O oxu əsxərə atana lənət. O oxu əsxərə atana lənət. Əkbəri alqana qatana lənət. Ay Yezid anana atana lənət. Nənən də qan içən zəli kimidir. Ya İmam Hüseyin, ya İmam Həsən, hər işdə tutacaq əlindən desən. Qınama həsrəti havalı görsən. Əhl-i beyt eşqi ilə dəli kimidir.